Qanunsuz parklanmaya görə cərimələrin qanuniləşməsi üçün ilk addım atıldı. Bugün payız sessiyasının ilk iclasına toplaşan məclis üzvləri dəyişikliyi birinci oxunuşda qəbul ediblər. Deputatların illərdir həllini tapmayan məsələ ilə bağlı maraqlı açıqlamaları olub. Geniş müzakirələr yaradan dini etiqad azadlığı haqqında qanun da bugün müzakirə olunan layihələr arasında olub. Ümumilikdə iclasın gündəliyinə 12 məsələ daxil edilib. Dövlət və ya bələdiyyə avtomobil yollarında qanunsuz olaraq ödənişli parklanma yerinin təşkil edilməsinə görə yeni cərimə müəyyənləşir. Bu, Milli Məclisin bugün keçirilən iclasının gündəliyində olan İnzibati Xətalar Məcəlləsinə təklif edilən dəyişiklikdə əksini tapıb. Layihəyə əsasən avtomobil yollarında qanunsuz olaraq ödənişli parklanma yerinin təşkil edilməsinə görə fiziki şəxslər 200, vəzifəli şəxslər 500, hüquqi şəxslər 2000 manat məbləğində cərimə ediləcək. Müddətdən artıq parklanmaya görə cərimə isə 20 manat təyin edilir. Nəqliyyat vasitəsinin yolun hərəkət hissələrinin kəsişməsinə dayanmasına və ya durmasına görə də yeni cərimə müəyyənləşir. Burada ən ədalətli cərimə artımını mən hesab edirəm, əlilin yerində saxlayan 10 manatdan 20 manata qaldırılmasıdır. Qalan nə artım varsa hamısı ədalətsizdir. Parlamentarilər yol hərəkəti haqqında qanuna da dəyişikliyi edilməsini müzakirə etdilər. Deputat Fazil Mustafa Bakıda 1 milyona yaxın avtomobilin olduğu halda parklanma yerlərinin sayının cəmi 20-30 min arasında dəyişdiyini vurguladı. Milli Məclisin üzvü Rüfət Quliyev isə sözü gedən problemin həll edilməməsini Bakı Nəqliyyat Agentliyinin konsepsiyasının olmaması ilə əlaqələndirdi. Konsepsiya hazırlanmalıdır. Ona görə ki, Bakı şəhərində həqiqətən böyük problemə çevrilir bu. Bununla iştirafla, nə bilim, şey yazmaqla, o çəkir, bu çəkir, qayı çəkir, o çəkilir, bu çəkir. Elə çəkə-çəkə gedirlər, bütün bu şeylər də, sürücülər də hamısı görür ki, gündə 4 dənə, 5 dənə o iştirafdan gəlir. Və bununla nə həll olunur və o pullar hara gedir? Qanunun müzakirəsi zamanı deputat Razi Nurullayev də tariflərin, cərimələrin artırılmasının narazılıq yaratdığını dedi. O, velosiped yolunun yaradılmasının vacibliyini vurguladı. Bugün saatlarla çıxacılarda qalmalı oluruq. Amma velosiped yollarının yaradılması, velosipedçilər üçün təhlükəsiz şəraitin yaradılması baş vermir. Neçə illərdir danışılır, amma konkret addımlar zəifdir. Velosipedi təhlükəsiz şəkildə ancaq bulvarda sürmək olar. Normal və təhlükəsiz velosiped yolu olsun, elə birinci mən özüm velosipedlə parlamentə gələcəm. Müzakirələr zamanı qaz təchizatı haqqında qanundan da danışıldı. Bildirildi ki, qanunsuz qoşulma halları aşkar edildikdə vətəndaş nəyinkin cərimələnəcək, hətta ona qarşı cinayət işi də açılacaq. Dini etiqad azadlığı haqqında qanunun 8-ci maddəsinə təklif olunan dəyişiklik layihəsi də parlamentin bugün keçirilən iclasında birinci oxunuşda müzakirəyə çıxarıldı. Dəyişikliyə əsasən İslam dininə aid ibadət yerlərinə və ziyarətgahlara rəhbərlik edən din xadimlərinin təyinatı səlahiyyəti müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqana verilir. Dini ibadət yerlərinə təyin olunan din xadimləri mütləq ciddi süzgəcdən keçirilməlidir. İanələrlə bağlı məsələyə gəlincə hesab edirəm, bu da çox vacib bir məsələdir. Uzun müddətdir Azərbaycan cəmiyyətində ianələrin taliyi ilə bağlı müxtəlif müzakirələr gedirdi. Artıq bugün bizim elə ziyarətgahlarımız var ki, ora edilən ianələrin sayı məbləği 10 minlərlə ölçülür. Dəqiq sistem və mexanizmin qurulması ilə ianələrin şəffaflığını və hesabatlılığını təmin edə bilərik. Mənzil mükəlləfiyyətçilərinin müştərək cəmiyyətinin yaradılması üçün mənzil mükəlləfiyyətçilərinin 50%-dən çoxu toplaşıb iclas keçirməli, müştərək cəmiyyət yaradılmalıdır. Ancaq təcrübə göstərir ki, mənzil mükəlləfiyyətçilərinin 50%-dən çoxunu bir araya toplamaq olmur. Bunu Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev dedi. Əlavə etdi ki, yeni çox mərtəbəli binalar məhz bələdiyyələrin nəzdində fəaliyyət göstərəcək mənzil istismar sahələrinə verilməlidir. Plenar iclasda Şuşa bəyannaməsi və Serbiya ilə Azərbaycan arasında viza tələbinin ləğv edilməsi məsələləri səs verməyə qoyularaq birinci oxunuşda qəbul edildi. Eyni zamanda deputatlar tərəfindən kino haqqında, siyasi partiyalar haqqında qanunların üzərində yenidən işlənilməsi təklif edildi. Həmçinin sosial şəbəkələr haqqında qanunun qəbulu təklifi dəstəkləndi.